Heydər Əliyev fondu tərəfindən əsaslı təmir olunmasına başlanılan Şəkidə Xan Məscidinin daxilində aparılan qazıntı işləri zamanı məscidin mehrabının içində yeni qəbir aşkarlanıb. Mehrabın ilkin qazıntıları zamanı qəbirüstü örtüklərə məxsus lay daşlar tapılıb. Bu barədə Dövlət Turizm Agentliyindən bildirilib. Görkəmli Azərbaycan alimlərinin arxiv materiallarının əsasında biz bu ərazidə Şəki xanlarından biri olan Hüseyn xan Müştaqın qəbrini aşkar etmişik. Həmin Şəki xanı 1780-ci ildə öldürülmüş və həmin bu xan məscidi ki, hansı ki Şəkinin o qədim hissəsinin cümə məscidi olmuşdur, onun mehrabının alt hissəsində dəfn olunmuşdur. Xan məscidi bərpa olunduqdan sonra Dövlət Turizm Agentliyi bu məscid ərazisini önəmli bir mədəni irs destinasiyasına, mədəni turizm destinasiyasına çevirəcəkdir. Ön fasad divarın mehrab olan hissəsinin qarşısındakı qazıntılar zamanı isə qədim mehrabın dağıdıldığı və onun yeni üslubda tikildiyi məlum olub. Hazırda qazıntı işləri davam edir. Təqiqatın əsas məqsədi qəbirdən genetik araşdırma aparıla biləcək dəlillərin əldə edilməsidir. Salman Mumtazın yazılarında qeyd olunur ki, Şəki xanı Məhəmməd Hüseyn xanı mehrabın altında bastırıblar və bunu deməli sübut eləmək üçün biz bu qazıntı ya da inkar eləmək üçün biz bu qazıntıları başladıq. Qeyd edək ki, 19-cu əsrdə 1-ci Cümə məscidi kimi tanınan və hazırda Şəki xan məscidi adlandırılan məscid Şəki xanlarına olan Məhəmməd Hüseyn xan tərəfindən 1768-1770-ci illərdə inşa edilib. 1850-ci illərdə Şəkidə baş verən güclü yanğınlar səbəbindən Şəki bazarı, Cümə məscidi və məscid ətrafındakı evlər yanğına məruz qalıb. Yağından sonra Mustafa Ağanın atası Kərim Ağa Şəkixanov məscidi bərpa edib.